Səməd Vurğunun ev muzeyində Azərbaycan Cümhuriyyətinin 100 illik yubileyi çərçivəsində Vəkil Oğullar İstiqlal Yolunda adlı tədbir keçirilib. Cümhuriyyət parlamentində 4 deputatla təmsil olunan Vəkil Oğullar nəsli istiqlal tarixində mühüm əhəmiyyətə malikdir. Səməd Vurğunun ev muzeyinin direktoru Nüşabə Vəkilova bildirdi ki, Vəkil Oğulları İstiqlal Yolunda adlı tədbirin keçirilməsində məqsəd Cümhuriyyət tariximizdə böyük xidmətləri olan insanları yad etmək, onların fəaliyyətinə yenidən nəzər salmaqdır. Cümhuriyyət İRSİ-nin araşdırıcıları tarix elmləri doktoru Firdovsi Əhmədova, tarix elmləri doktoru Solmaz Toyidi Vəkil Oğulları nəsli haqqında geniş məlumat verdilər. Qeyd edildi ki, doktor Məmməd Rızağa Vəkilov parlamentin ən gənc deputatı, İstiqlal bəyannaməsinin mətninin və Cümhuriyyətin ilk yazılı tarixi olan Azərbaycan Cümhuriyyətinin yaranma tarixi adlı əsərin müəllifi Rəhim bəy Vəkilov, 23 yaşlı Daxili İşlər Naziri Mustafa Ağa Vəkilov dövlət quruculuğunda və parlamentin fəaliyyətində fəal iştirak ediblər. Həmçinin 1918-1920-ci illərdə Şərur Dərələyəz qəzasında Balo bəy Vəkilovun başçılığı ilə könüllü batalyon Azərbaycan torpaqlarının qorunmasında fəallıq göstərib. Səmaya Quliyeva, Qəhrəman Məmmədov, Mədəniyyət Xəbərləri.